Birinci Vizeprezident Mehriban Əliyeva və Heydər Əli Fondunun Vizeprezidenti Leyla Əliyeva Mərdəkan qəsəbəsində yerləşən Pir Həsən ziyarətgahına gəldilər. Qeyd edək ki, bu yaxınlarda həmin ziyarətgahda olarkən Mehriban Əliyeva və Leyla Əliyeva iftar süfrəsinə dəvət edilmişdilər. İftar mərasiminə toplaşanlar Azərbaycanda sosial-iqtisadi inkişafa, hökm sürən əminamanlığa görə təşəkkürlərini bildirdilər. Onlar Prezident İlham Əliyevin və birinci xanım Mehriban Əliyevanın ölkəmizin inkişafı istiqamətində gördükləri işləri yüksək qiymətləndirdilər. Belə mərasimlərin tezliklə Qarabağda da keçiriləcəyinə əminliklərini ifadə etdilər. Birinci Vizeprezident Xəzər rayonunun sakinləri ilə görüşməkdən şad olduğunu bildirdi. Müqəddəs Ramazan ayında onların dualarının qəbul olunmasına və Allah Taalanın ölkəmizi hər zaman qorumasını arzuladı. İftar mərasimində Qurani Kərimdən ayələr və iftar duası oxundu. Müqəddəs kitabımız olan Qurani Kərimin nazil olduğu Ramazan ayı insanların qəlbini nurlandıran, onları sülhə, həmrəliyə, əxlaqi saflığa dəvət edən mübarək aylardandır. Müsəlmanlar bu ayda xeyirxah əməllərin, mərhəmət duyğuların fərəhini, mənəvi ruhi kamilliyin nəfs üzərində qələbə sevincini yaşayırlar. Mübarək Ramazan günlərində gözəl əhnəyə çevrilən iftar süfrələrinin təşkil edilməsi də cəmiyyətimizin vahidliyinin, ümumi amallar naminə ölkəmizdə dövlətlə din arasında sıx birliyin bariz nümunəsidir. Ramazanın önəmli mərasimlərindən biri olan iftar süfrələrinin mənası sadəcə ehtiyacı olanlara yemək vermək deyil, paylaşmaq, yaxınlaşmaq, birlikdə Allaha dua etməkdir. Azərbaycan dövləti çox möhkəm milli dəyərlər üzərində qurulub. İslam dəyərləri isə milli dəyərlərimizin ayrılmaz tərkib hissəsidir.